Azərbaycana məxsus olan, bilmirəm, Azərbaycanındır ya Azərbaycanlıları daşıyan bir göydə samolyot olar da, yəqin ya vertolyot ya samolyotun düşmə bir şey hiss edirəm. 2019-a aiddir. Dollar qalxacaq. Mən bunu hiss edirəm, təzədən qalxacaq. Türkiyə yenidə təsadülləyirəm. Pakistan, İran, Rusiya, Ukrayna, Gürcüstan, Rumıniya, Bolqariya, Polşa, Avropanın bir neçə dənə ölkələrində böyük-böyük qarşıdurmalar, insanlar, mintinqlər olacaq və bu uje onu göstərir ki, 2020-2022-ci ilə qədər dünya 3-cü müharibəsinin başlanğıcına start illər başlayır. Mən bunu neçə vaxt deyirəm, indidən də deyirəm. Ən yəni yaxşı şeylər odur ki, Azərbaycan komandası, futbol komandası Avropa çempionatına qatılacağını hiss edirəm. Baxmayaraq bu günlərdə yaxşı təsir bağışlamır, zəif oynayır. Qarabağ neçə oyunda uduzur. İndi gələn oyun üçün mən onu ən azından, yəni baxmayaraq səfərdə oynayacaq, uduzacağını görmürəm. Yəqa qabiliyyət gələcək, necə? Yəni uduzmayacaq. Qarabağın bu mərhələdə gözəl bir belə deyim, yəni uduzacağını görmürəm. Yəni bir proqnoz olaraq onu da deyə bilərəm. Çünki çox yaxında baş verəcək olan bir şeydir. Ona görə baxarsınız. Hətta uda da bilərlər, baxmayaraq ki, öz yerində uduzublar həmən komandalara. 3 oyunu udub, 3-ü də uduzub. Yəni, bir indiki oyundan gedir söhbət. İndi gələn oyun, kimdən olacağını heç dəqiq bilmirəm. Ya Sporting olmalıdır, ya da səhv etmirəmsə, o Ukraynanın komandası hansı ki, bizdə uduzdu. Səfərdə, yəni uduzmayacaq. Bir də deyə bilərəm ki, Azərbaycan yığma komandası Avropa çempionatına qatılacaq. Azərbaycan siyasətindən danışarkən biraz adam çəkinirlər gördüyü şeydir deməyə. Prosta söhbət burada Azərbaycanın strukturundan gedirsə, Azərbaycan struktur bəllidir də kimlər var, kimlər yoxdur. Bilinməyən tərəflərdən danışsa, vəbşi, mən belə də yanaşaram belə şey. Dünyada Azərbaycanda idarə edən bir qüvvələr var, bir insanlar var, gözə görünməyən. Siyasətçilər hamısı özdə olan, gözə görünən adamlar, hətta ki, kinoda aktyorlar varsa, rol oynayan, bunlara da mən belə yanaşıram, yəni öz fikrimdir. Düzdür, onlar yaxşı yaşayırlar, çünki bu başda gedənlərdir. Amma iş orasındadır ki, cəmaat üçün neyirlər ki? Bir şey ki, dünyada açıq-açıq futbol oyunları satılıb qumar gedirsə, hansı qurumun düzgünlüyündən biz danışaq? Yəni, buna şərait yaradırsa, Avropa Birliyi ilə, nə bil, buna yanaşıq, yəni şey deyirsə. Son zamanlar təbii ki, bəzi qurumlar mitinqlər keçirdir, filan edirlər. Qarabağ komitəsi var, orada başqa şeylər var. Onların içində mən bəzi hallarda bir insanlar hiss edirəm, görürəm ki, məsəl üçün, orada sırf müxalif adamlar da var və orada dövlət qurumlarla razılaşaraq mənə ələ gəlir. Öz gününü yaxşı olmaqdan ötürü, altdan pul alaraq yaşaya, öz yaşamaqdan ötürü isə bu hər hansı bir ola bilər, bir məsəl üçün, kimsə deputat seçilərlər. Mənə ələ gəlir ki, deputat seçkiləri də, parlament seçkiləri də vaxtından əvvəl təyin edəcəklər, ya sonra yasalar, bilmirəm, yəni vaxt dəyişəcəyini hiss edirəm, bu qaçılmaz olacaq. Və orada da mənə ələ gəlirlər ki, müxalif kimi Avropa və ya kimlərisə göstərməsi üçün, əsasən Avropa yox, yəni insanlara sibut olunması üçün, bizə sibut olunması üçün ki, bəzi insanlar bəlkə də indidən razılaşıblar ki, kimlər deputat olacaq, kimə sabah yer ayıracaq deyə. Ona görə də həmən o Qarabağın komitəsinin içində və ya qeyri hər hansı bir miting keçirdən başqa şuraların içində bəzi insanlar var ki, onlarla bir yerdə olan və onların atdığı addımlar, nə atmaq istədiyini, nə etmək istədiyini, kimlər əsas bunları kömək elədiyini, kimlər bunlar adam yığmaqda kömək elədiyini, əsas başda yəni kömək rol göstərən adamların kimlər olduğunu lazım yerlərə ötürən figurlar hiss edirəm. Yəni ki, Qarabağdan mitingində mən yenə də deyirəm, əsas orada başda gedənlərin bəzi insanları var ki, onların içində
bəlkə də indidən tapşırığını alıblar. Meeting təbii ki, olmalıdır bir figur olaraq Avropaya hər yerə göstərməlidir ki, bəli, biz meeting keçiririk, amma meeting qloballaşdırmağa qoymayan, qloballaşdırmağa şərait yaratmayan və onların qabağına almağa şərait yaradan onların içində figurlar var. Hansı ki, partiyada, məsəl üçün, orada varsa 10 nəfər, onun içində 1-2-3 nəfər də var ki, planlarını cızmağa və ya satmağa harasa məlumat ötürən adamlar var. Və orada bəziləri də var ki, məsəl üçün, mənə gəlir ki, 5 nəfərə söz verib ki, məsəl üçün, sizə bu vəzifə filan eləyəcək. İnanın ki, mənə elə gəlir ki, onlar hal-hazırda belə deyim, yarısı bir oyun oynayır, hamısı yox. O biri tərəfdə o yarıya hal-hazırda inanır ki, güya bu qurumda yalançı yoxdur, hər şey düzgündür. İnan ki, o qurumun o hansı ki, o yarısı, bugünkü kim ki söz alıb ki, sabah sizə vəzifə və ya hər hansı bir şey vəd eləyiblər, həmən o yarı bəlkə də 1-2 nəfər ya otuzdurarlar orada, ya da otuzdurmazlar. Nə qədər susqunluq sakit olsa, onun belə deyirlər, davleniyası çox olur da. Yəni sakit yerin sakit şeydən qorxmaq lazımdır deyir. Mənə elə gəlir ki, İlqar Məmmədov, İsa Qəmbər, Əli Kərimli nisbətən oradakilərdən güclü siyasətçilərdir. Hələ oradakilər də onların belə deyim, bəzilər müxalifətin əlaltılarıdır, bəzilər də dövlətin əlaltıdır. Onlar hansısa bir oyun da oynayırlar öz aləmi üçün. Və o oyunun yarı oyun olduğunu bilən müxalifət məncə də qatılmır o işə. Mən real partinin rəhbəri İlqar bəy, siz keçən dəfə müsahibə almışsınız ki, bəs belə bir siyasətçi var, siz onun türmədə olduğu zamanında, mən demişdim çıxacağını, yəni indi çıxıb azadlıqdadır. Mən elə gəlir ki, o Avropa tərəfindən yetişdirilmiş bir qadrdır, mən elə hiss edirəm. İsa Qəmbər zəif bir siyasətçi deyil, o güclü siyasətçidir. Sadəcə olaraq, hələ İlqar bəy idi, mənə elə gəlir ki, İsa Qəmbərin yetişdirmələrindən biridir. Əli Kərimli, Cəmil Əsənliyə də baxanda, mən elə düşünürəm ki, bunların ideyası hələ İsa Qəmbərdir. Bunlar hamısı ideyaya oxşayan ideyidir bir-birinizə. Ona görə də məncə onlar başqa ideyi ortalığa qoyublar. Bəlkə də onlara deyirlər ki, bax, gönləyirsiniz, necə edəcəksiniz. Bu müxalifət də gündə bir nəsə ortalığa çıxartmaq istəyir ki, insan bəlkə buna inanmayacaq, köhnə siyasətçilərdir deyə bəlkə bunlara inanacaq. Nəyəsə bir insanın inanıb qabağa gedib dalınca aparmağa bir nəyəsə axtarır. Bəlkə də onu görəndə ola bilər gələcəkdə inanıb getsinlər, amma mən onların içində elə bir oyun gördüyüm üçün oynayan İnanmıram ki, o baş versin, cəmat onların dalınca gedər və yəni, orada həmən təşkilatın içində müəyyən qədər, yəni onların müxalifət kimi yanaşmaq olmaz onlara o qədər də. Onların içində var bəzi müxalifət, amma mənə onlara çox müxalifət kimi yanaşmaq olmaz. Ona görə də yəni ki, İlqar ilə, İsa bəy ilə, nə bilim orada, Kərim bəy, yəni bunlar onların fikirləri ilə, onların yəni siyasi yönündən düz gəlmirlər biraz hardasa. Ona görə də məncə bu Qarabağ komitəsi filanın burada içində bəzi adamlar satılmış adamlar hiss edirəm və onlar da parlament seçkilərində seçiləndə bəlli olacaqlar kimlər olduğunu.